Əvvəla Allahdan bütün xəstələrimizə şəfa diləyirəm. Allah heç kimsəni canı ilə sınaqdan keçirməsin. Əgər bu sınaqdan belə keçirirsə, hər kəsi bu sınaqda üzü ağ çıxmağa kömək olsun, inşallah işıq tutsun. Çox həssas bir mövzudur. Xərçəng xəstəliyindən əziyyət çəkən uşaq və böyüklər, onların psixikası, onların psixoloji durumu və insanın öləcəyi riskini, ölə biləcəyinin mümkünlüyünü daha yaxından fərqinə varmasıdır. Və təbii ki, hər bir kəsin yanaşması çox fərqli reaksiya verə bilir. Və kimisi xərçəng xəstəliyini, diaqnozunu artıq qoyulanda dünyanın sonu kimi onun üçün görünür, vidalaşır, hər şeyin bitdiyini düşünür, depressiv əlamətləri artır, təşvişi, qorxuları yaranır. Bir qism insanlar isə, təbii ki, mübariz ruhlu olan insanlar isə bu xəstəliyin mübarizəsində qalib gəlinə biləcəyini anlayır və bu mübarizəyə silahlı, yaxşı həkim axtararaq, dərmanlarını qəbul edərək, deyilənləri edərək yaşamağa, həyata tutunmağa başlayır. Təbii ki, uşaqlar üçün bu belə deyil, çünki uşaqlar xərçək diaqnozu qoyulanda çox da bunun fərqinə vara bilmirlər, amma ətrafda nə baş verir, ətraf çox məyus, hər kəs ağlayır, məni həkimə aparır, iynələr vururlar, dərmanlar verirlər, saçlarım tökülür, kipriklərim tökülür, nə baş verir bilmirik. Birinci olaraq, doğru bilinən yanlışlardan ən böyüyü, xahiş edirəm bunu nə böyüyə, nə də kiçiyə rəva görməyin, xərçəng xəstəliyini tutulan həmin insan, xərçəng xəstəliyindən əziyyət çəkən insana bunu gizlətməməliyik. Çox o zaman biz, həkim, anam bilməsin, anam xərçəngdirsə, anama deməyin, biz bilək, deyək ki, sadəcə xəstədir, sadəcə müalicə olunacaq, keçəcək və ya övladıma deməyin, xərçəng xəstəsidir, sadəcə qrip olduğunu deyək və sağalacağını deyək. Xeyir olmaz, qəti şəkildə bu ağır bir xəstəliyi, bu xəstəliyin mübarizəsində psixi sağlamlığın nə qədər dayanıqlı olmasının vacibliyi. Çünki burada xəstədən bunu heç cürə gizlədə bilmərsiniz. Burada alınan müalicələr, burada kimyəvi terapiya, radioterapiya, dərmanlar, dərmanların verdiyi təsirlər həmin şəxsin sonradan öyrənib daha böyük güvənsizliyi, daha böyük məyusluq yaşamağına, daha dərin depressiya keçirməsinə gətirib çıxarda bilər. Sadəcə uşağın yaşına uyğun həzm edə biləcəyi, zehnində həzm edə biləcəyi bir şəkildə ona izah etməmiz lazımdır. Çünki biz bilirik ki, qidalanma da dəyişir, ətraf mühitində bəzi sosial bacarıqları məhdudlaşmağa başlayır, sosial çevrəsi həmin insan məhdudlaşmağa başlayır və bu insanın həm sosial, həm psixoloji, həm fiziki, həm bioloji hər tərəfli təsir göstərməyə başlayır. Bunun üçün də əksinə, xəstəliyi nə qədər yaxından tanıyarsa, xəstəliyi ilə mübaricə üsullarından danışılarsa, həkimi ilə, ətraf çevrəsi ilə məsləhətləşərsə, bu daha məqsədə uyğundur. Və bilin ki, stres faktoru bizim immunitetimizi aşağı salır. Nə qədər stresli olacaqsa, bir o qədər xəstəliklə mübarizəmiz bədənimizin müqaviməti zəifləyəcək. Və boşuna tədqiqatlar da aparmayıblar bununla bağlı ki, yəni insan stres istər bioloji olaraq, istər psixi olaraq stres olduqdan sonra bədənində onkomarkerlər dediyimiz xərçəng hüceyrələri aktivləşməyə başlayır və irəlidə hətta xərçəng xəstəliyinə düçar ola bilərik. Bunun üçün də birinci, çox güclü stresdən özümüzü qorumalı, xərçəng xəstələrinin əhatəsində, xüsusən də uşaqların xoşbəxt ola biləcəyi ərkönlük deyil. Burada böyük bir nüans var ki, yəni sadəcə qayğı ilə, sevgi ilə, onu tək buraxmayaraq, sevdikləri hamısı yanında olaraq bu mərhələni aşmaq mümkündür. Sevginin sağalda bilməyəcəyi bir xəstəlik yoxdur və eyni diaqnozda, eyni dərəcədə xərçəng xəstəsinin birinin sağalır, biri isə sağala bilmir, dünyasını dəyişir. Burada ən vacibi stres faktorudur. Eyni diaqnozda, eyni dərəcədə olan xərçəng xəstəsinin birinin yaşama müddətinin daha uzanması, digərinin daha qısa olması hər birisi yaşadığı və xəstəliyi qəbul etmə şəkli ilə çox önəmlidir. Burada mütləq şəkildə fərdi klinik psixoloq dəstəyi almalı, onun mütləq hədəflər qurmalı. Əgər övladınızda bundan əziyyət çəkirsə və ya
yaxınlarınız xərçəngdən əziyyət çəkirsə, onu gələcəklə bağlı ümidləndirin. Ona çox gələcəklə bağlı xəyallar qurmasına şərait yaradın. Sən məktəbə, məsələn, 5 yaşı var, sağalandan sonra biz məktəbə gedəcəyik. Məktəbə paltar birlikdə ala bilərsiniz, məktəb kitabları, məktəb çantasını ala bilərsiniz və məktəbə gedib qardaşını məktəbdə oxursa, bacı məktəbdə oxursa, məktəbə gedib bir gün orada məktəbdə gün keçirməsinə şərait yarada bilərsiniz. Xərçəng xəstəliklərində ən çox ümidsizlik olur, bunu unutmayın. Ümidsizlik onların sonuna gətirib çıxardır. Onun üçün də xərçəng xəstələrinə ümid verin. Onların sağalmasını istəyirsinizsə, onun gələcək həyatı ilə bağlı arzular qurmasına kömək eləyin. Subaydırsa gəlinlik ola bilər bu, hansısa 15-də təhsil ola bilər bu və ya hansısa bir iş həyatı ola bilər bu, davamlı. Bir də ən doğru bildiyimiz yanlışlardan biri də xərçəng xəstələrinin iş həyatından uzaqlaşdırılmalıdır. Sənə stres olmaz, işləmə çıx. Bilin ki, rutin həyatından xərçəng xəstəsinin çıxması onu daha çox depressiya və özünü lazımsız hər şeyin bitməsini kodlayır. Yəni, siz bilmədən ona xeyir etmək istəyirsiniz də daha çox ziyan etmiş olursunuz. Məktəbə getmə, universitetə artıq getmə və ya işə artıq getmə, evdə otur, qal, dincəl deyəndə onun bir daha xəstə olduğunu, bir daha ağır xəstə olduğunu, artıq ölümə yaxınlaşdığı mesajını bilmədən də vermiş olursunuz. Onun üçün də bacardıqca işinə də davam etməlidir, təhsilinə də davam etməlidir, əksinə, xərçəngi bilmədən öncə yaşadığı bütün həyat fəaliyyəti bacardıqca olduğu kimi saxlamalıyıq ki, o yenidən həyata tutuna bilsin, həyatın davam etdiyini görə bilsin, onun üçün həyatın davam etdiyini görə bilsin. Amma o evdə oturub pəncərədən baxanda həyatın davam etdiyini, amma özünün o həyatda yeri olmadığını hiss edir, görür və onun üçün artıq bu düşmənə məğlub olduğunu düşünərək hər şeyin sonuna gəldiyini inanır. Onun üçün də hər kəsi ayaqda tutan birinci sevgi, şəfqət və bir də ən əsası ümiddir.